Rusya ordusu Serebryanka yaxınlığında havadan hücuma keçib. Ukrayna silahlı qüvvələrinin baş qərargahının yaydığı məlumata görə Verkhnekamensk qəsəbəsinə də raket zərbələri endirilib. Rusiya Müdafiə Nazirliyi isə Dnepropetrovsk vilayətində Birləşmiş Ştatlar istehsalı olan 100-dən çox HIMARS raketinin sıradan çıxarıldığını bildirib. Rusiya-Ukrayna müharibəsinin 154-cü günündə yaşananlar haqqında da ətraflı video materialda. Rusiya-Ukrayna müharibəsinin 154-cü günündə Rus ordusu Nikolayevka, Tovstadubova, Volfina, Senkovka və bir sıra başqa yaşayış məntəqələrini reaktiv artilleriyadan ateşə tutub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının sözçüsü Aleksandr Şputun bildirib ki, işğalçılar Serebryanka yaxınlığında havadan hücuma keçib. Verkhnekamensk qəsəbəsi də raket ateşinə məruz qalıb. Baxmut istiqamətində düşmən mülki infrastrukturu, xüsusən Baxmut, Belgorovka, Yakovlevka, Solidar, Pokrovsk rayonlarını atəşə tutub. Solidar qəsəbəsi ərazisində atışma qeydə alınıb. Cənubi Bux istiqamətində düşmən əsas səylərini qoşunlarımızın irəliləməsinin qarşısını almağa yönəldib. Rusiya ordusu hava kəşfiyyatı aparmaq üçün pilotsuz uçuş aparatlarından fəal istifadə edir. Xarkov, Slavyansk və Kramatorsk istiqamətlərində döyüşlər davam edir. Qara və Azov dənizlərinin akvatoriyalarında isə düşmənin hərbi dəniz qrupu Ukrayna ərazisindəki obyektlərə raket zərbələri endirməkdə davam edir. Rusiya-Ukraynanın Dnepropetrovsk vilayətində Birləşmiş Ştatlar istehsalı olan 100-dən çox HIMARS raketini məhv edib. Bu barədə Rusiya Müdafiə Nazirliyinin sözçüsü Igor Konashenkov gündəlik briefingdə açıqlama verib. Bildirib ki, Xerson vilayətində də raketlər ələ keçirilib. Rusiya Silahlı Qüvvələri Ukraynada xüsusi hərbi əməliyyatını davam etdirir. Təsdiqlənmiş məlumata görə, iyulun 24-də Rusiya Hərbi Hava Qüvvələrinin Dnepr vilayətinin Lyubimovka qəsəbəsindəki ambara endirdiyi zərbə nəticəsində Amerika Birləşmiş Ştatları istehsalı olan 100-dən çox HIMARS raket sistemi məhv edilib. Deponu mühafizə edən 120-yə qədər hərbçi, o cümlədən əcnəbi muzlular və texniki heyət zərərsizləşdirilib. Bundan başqa Xerson vilayətində 10 HIMARS və Vilxa raketləri ələ keçirilib. Rusiyanın Ukraynanın Baxmut şəhərindəki otelə raket zərbəsi endirməsi nəticəsində azı bir nəfər ölüb, 4 nəfər yaralanıb. Donetsk vilayətinin qubernatoru Pavlo Kirilenko bu barədə sosial şəbəkə hesablarında açıqlama verib. Bildirib ki, hazırda xilas etmə əməliyyatı davam edir. Ölü və yaralı sayının artacağı istisna edilmir.